Azərbaycan şəxsiyyətinə salam. Zəfər, qələbə. Məs bu iki amil artıq təqribən 90-a yaxındır ki, daim bizi ilədir və mən çox ümid edirəm ki, bizi ilə də olacaq. Amma zəfərin, qələbənin arxasında çox vacib məqamlar dayanır ki, onlardan da biri və bəlkə də ən vaciblərindən biri təlimlərdir. Ordumuz istər Türkiyədə, istər sadə Azərbaycanın özündə təlimlərə cəlb olunur durmadan təlimlər keçirik. İlkin olaraq belə düşünmək olardı ki, müharibədən təzə çıxmışıq, orduya istirahət lazımdır. Amma yox. Belə bəlli oldu ki, bizə ümumiyyətlə istirahət yaraşmır. Elə ona görə də təlimlərimiz davam edir və tək ona görə yox. Təlimlərimiz bundan başqa biz üçün daha hansı məqamlar açılmalıdır? Hansı məqamların üstündə işləməli, hansı məqamlar mükəmməlləşdirilməli, cilalanmalıdır. Bütün bunlarla bağlı Real İntervidə danışma niyyətim var. Əvəz verir də fərbi ekspert bu gün real intervyudadır. Həzər məhəbbətli hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir, çox sağ olun. Həqiqətən də məndə düzdür, orduya yaxın olsəydi məndə belə təəssürat yaranmışdı ki, çox gözəl döyüşmüşük. Ordunun bir balaca dincəlmək imkanı olmalıdır, özünə gəlməlidir, müəyyən işlər görülməlidir. Amma yox, yenə də təlimlərə qoşulmuşuq, yenə də təlimlərimiz başlayıb və bəlkə də fikirləşmək olardı ki, bu təlimlər bizə plan üzə gedir ikinci həftə fikirləşmə, mən mənə elə gəlir, mən elə fikirləşirəm ki, döyüşlər vaxtı istifadə elədiyimiz müxtəlif taktiki məqamları təlimlərdə cilalayırıq. Sizcə hansı məqamlardır? Nəyin üstündə işləyirik, nə edirik? Bilirsizmü, ordu dediyimiz bu ölkənin texnikanın, texnologiyanın, hərbi sursatların, vasitə avadanlıqların inkişafı cəmiyyətin inkişafı ilə paralel halda həyata keçirilir. Ordu da e, bilirsiniz bu proseslərdən kənarda qalmamak üçün davamlı olaraq həm təlimlərini keçəcək. Bu müharibə olub, olmuyub ona aidiyyət olmaz. Müharibə olanda təbii ki, ən vacib məsələ e, hərbi əməliyyatların həyata keçirilməsidir. E, həm bu işə cəlb olundu, bütün qoşun növləri Bakıdakı da, Şəkidəki də hər də nəyimiz vardı, cəlb elədik, qələbəyə əldə etdik. Hazırda həmin ərazilərdə təhlükəsizliyi təmin edən qüvvələr öz e, belədiya Şuşada dayanıbsa həmin qüvvə Şuşada da yenə təlim gedir. O bizə elə gəlir ki, getmir. Bölmələrin hamısı ön xəttdə və yaxud da təmas xəttində və yaxud da sərhəddə dayanmır ki, bir hissəsi sərhədddə dayanır. Bax ki, bölüyün biri sərhədddə dayanır, bölüyün biri ehtiyatda dayanır, digər üçüncü bölüy isə təlimdədir. Hı. Bir həftə və yaxud da təyin olunmuş bir müddət başa çatdıqdan sonra bu bölmənin yeri dəyişir. Təlimdə olan bölmə ön xəttə gedir, ön xəttdə olan ehtiyata çıxır, ehtiyatdakı təlimə. Bu hələ deyirəm sizə döyüş növbətçilini həyata yerinə yetirən bölmələrə aiddir. Lakin o qələbə əldə etdikdən sonra bəzi hərbi hissələr sıxlıq ehtiyacımız olmadığına görə bir qədər arxıya çəkilib. Bu demək deyil zonadan çıxarılıb. Həmin arxıya çəkilən qüvvələrin döyüş tapşırıqları hazırda tutaq ki, yoxdur. Onlar ümumqoşun ehtiyatı kimi tawammalı və fasiləsiz, gecə və gündüz, iqlim və hava şəraitindən asılı olmayaraq təlimdədirlər. Yəni təlim ordunun hissə və bölmələrin bir həyat tərzidir. <laughs> Təlimsiz ordu heç zaman nəticə göstərə bilməz. Buna görə də təlimlərin olmayacağı bizə təəccüblü gəlməlidir. Niyə görə? Bizim əldə etdiyimiz nailiyyətlər var. Amma Demək olmaz ki, çatışmamazlıqlar heç olmadı, hər şey ideal idi. Əgər belə düşünərsə geri qalarıq. Biz hər bir şeyi reallıq olaraq dəyərləndirməliyik. Bu yaxşı idi, bu ideal idi, bu zəif idi, bu orta idi, bu yanlış idi. Bax bu məsələləri sizin dediyiniz cilalama məsələləri, onların hamısını gətirib avtomatik mexanizmə çıxartmaq üçün hərə öz vəzifəsini əskərdən generala qədər Hansı şəraitdə, hansı vəziyyətdə e, necə uyğunlaşdırılmalıdır, uzlaşdırılmalıdır. Bölmələr birbiri ilə qarşılıqlı əlaqə var. Üstəgəl indi bilirsiniz, dünə məsəl artıliyə qoşunların e, ordaydı hamı, bütün jurnalistlər sinklərdə. Nə gördük biz? Fikir verdiniz, orada artilleriya komandanı pilotsuz vasitələrlə artilleriyanın idarə olunması. Indiyə qədər mən bunu bir neçə dəfə kanallarda səssəndirmişdim. Hə. Amma bunu rəsmi olaraq kimsə deməmişdi. Deməli ki, bu şeylər var idi. O bunu mən biraz detallarını da bilməm açıqlamaq istəmirəm, amma artıq bilirsinizmi, topçu əsgər dayanıb pilotsuz vasitə operatora göndərdiyi məlumatı 18 saniyə sonra həmin o topçu əsgər düyməni basır, getdi, mermi getdi. 18 saniyə sonra təxminən onlayn rejimdə. Bütün bunlar harda əldə olunur? O təlimlərdən. Bunu döyüşün gedişatında cilalamaq, uzadışdırmaq mümkünsüzdür. Hı -hı. Təlimlərdə olmuşdu. Kimsə bunu effektiv, kimsə ola bilsin az effektiv, səmərəli şəkildə yerinlədirib. İndi bu təlimlərdə o çatışmazlıqların aradan qaldırılması, yeni metodların müharibə ərzində əldə edilən təcrübələrin e, belə deyək, normativləşdirilməsi. Hı -hı. Belə deyək, bu biz ilk dəfə olaraq döyüşdə Tutaq ki, qır çanaqçıdan şüşəyə qədər irəliləmişik meşəli əraziyə. Bu normativlərdə bu zaman faktorları varmı? Yoxdur. Amma biz təlim təcrübəni təlimlərdən normativləşdirə bilərik. Hı -hı. Tutaq ki, belə bir ideya sürə bilərik ki, dağlıq ərazidə e, belə deyək, artilleriya atəşi ilə düşmənlə təmas olmadan e, qoşunlar saatda 2 kilometr irəliləyə bilər. Bunu ayrı vaxtda deyə bilərdikmi? Xeyr amma endo döyüşçülərin əlimizdə təcrübəsi var. var. Təlimlərlə uzlaşdırıb çatışmazlıqların aradan qaldırılması, onların gələcəkdə təkrar olunmaması və yeni mübarizə üsullarının təlimlərdə düşmənin bilməyəcəyi. Ha. Bu da var. Hələ demək sülh müqaviləsi olmayınca Ermənistan ortaya bir e, normal qonşuluq siyasətini əyani olaraq göstərməyincə biz müharibə şəraitindəyik. Onda ə, mən düzdür Türkiyədə keçən təlimlərə də diqqətlə baxırdım. Türkiyədə keçirilən təlimlərlə Azərbaycanla hər halda bizə göstərilən təlimlərin arasındakı isə qoşu növləri, neçəsə keçilmə metodikasında müəyyən fərqləri gördüm. Orda yüksək dağ şəraiti, qar, zirehli texnikanın istifadəsi. 1 metr yarım qar. Hə. Yəni deyirəm bizə göstərilənləri nəzərdə tuturam mən. Bizdə isə daha çox arteriya qoşunları və müxtəlif tip arteriya sistemlərinin bilgə fəaliyyəti. Burda bilirsinizmi Nizadə? Nə qədər qoşun növü varsa, topçunun topçu təlimi var. Mühəndisin, istehkamçının istehkamçı təlimi var. Kəşfiyyatçının kəşfiyyat təlimi var. Rabitəçinin rabitə, kimyaçının kimya, motoratıcının fərqli, tankçının fərqli, BMP ekipajlarının ki fərqli, snayperinə belə atıcının təlimi fərqlidir. Bunlar ayrı-ayrılıqda, hərəsi öz ixtisası üzrə hazırlanır. Sonra manqa tərkibində uzlaşdırma gedir. Sonra tağım. Sonra bölük. Bu miqyas artır, tağ gəlir, çıxır geniş miqyaslı iki tərəfli təlimlərə. Bu təlimlər tək əskərin hazırlığından qoşun növünün hazırlığına qədər fərqlidir. Gördüyünüz kimi baxın, burada məsələn bu maşının sürücüsünün təlimi ilə onun operatorun və yaxud da şuflayıcının təlimi eyni deyil. Bunlar fərqlidir. Türkiyədə gedən qoşumların tərkibi ilə burdakı təlimlər fərqlidir. Hə. Amma bunların sonunda iki tərəfli geniş miqyaslı təlimlərdə bütün bu öyrənilərlər il boyu, il boyu deyəndə tədris, hə, tədris hə. ilin üzrə. Bilirsiniz, hə. e, az, orduda hər çağırışda 3 aydan bir bu tədris yenilənir. 3 ay bitdimi? Bu geniş miqyaslı. İlin sonunda və ya həftədəki yayda e, tədris ilinin bitdiyində isə geniş miqyasda həm də iki tərəfli təlimlər keçirilir. Bu təlimlərdə hər kəs bildiyini, həm də müxtəlif qoşun növlərinin qarşılıqlı uzlaşdırılmış şəkildə fəaliyyətləri zaten müharibədə belə baş verir. Heç kim ayrı-ayrılıqda döyüşmür ki. Rabitəçi öz işini yerin yetirir, təyyarəçi öz işini hə. yerin yetirir vəsə. Bunlar uzlaşdırılır, bir yerdə ilin yekununu keçirir. Bəli. Bu bölmə döyüşə tam hazırdır. Bu sözü deməkdən ötürü o təlimlər şərtdir. İlərzində ağlı, bar da tər tökməzsə ki, minimum qanun tökmə. Baş başa indi qış təlimi orada fərqlidir. Hı. Desant çıxarılması. Onun biraz mənəvi cəhəti də var. Bilirik ki, Azərbaycan ordusu məsələn 93-cü ilin qışında Hı. Kəlbəcərdə nə qədər insanımız donaraq ağlını itirən insanlar oldu donundan. E, Türkiyə Sarıqamışda 90 min əskərini e, geri çəkildilər amma geri çəkilmədilər. Hə. E, bu təlimlər qış təlimi həm də o insanların xatirəsi qarşısında bir e, mənəvi bir borcdur. Yəni sizlərin e, başına gələnlər bu gün sizin nəvələrinizin başına gəlməsin deyə bu təlimləri keçiririk, Hı. öyrədirik. Mən bu kontekstdən də yanaşmalıyıq bu məsələyə. Və ə, bir məqam da mənə maraqlıdır ki, mən yenə də yəni bu təlimlərin hansısa bir bir elementə xüsusi diqqətlə baxıram. Mənim üçün burada Müxtəlif qoşun növlərinin vahid idarə etmə sistemi çox vacib olan bir məqamdır ki, hətta belə deyək də, brigada komandiri belə hansısa bir tağımın nə edib etməsi barəsində məlumatlı olsun. Bax bu sistemlər özü göstərdi ki, əslinə gəlsə həm dronlar, həm vahid informasiya sahəsinin olması. Zaten, zaten bu təlimlər belə qurulub. Təlim heç vaxt təlimin bölmə komandiri tərəfindən, o gündəlik təlimlər keçirilir heç. Hı. Amma döyüş atışlı təlimlər, taktiki təlimlər, iki tərəfli təlimlər bunlar heç bir zaman o bölmənin cəlb olunan hissə və bölmənin komandiri tərəfindən keçirilməz. Bu bölmənin üst komandanlığı tərəfindən keçirilir. Ən azı bir pillə üst komandanlıq tərəfindən Hı. keçirilir. Üstə gəl, üst komandanlıqda Tabeində olan bölmənin öyrədilməsi üçün əlində olan planı daha üst bir komandanlıq tərəfindən təsdiq etdirir. Fikir verin, yəni taborun taktiki təlimini keçirəcək hərbi istə komandiri özü yazdığı təlim planını korpus komandirinə təsdiq etdidir. Yəni diqqət eləyin, tabor komandirinin hazırlığını korpus komandiri təsdiq etməli ki, bəli, bu məsələlər ona öyrədilsin. Yəni tabor komandirin öldürülmür. Tabor komandiri də öz bölmələrini orada idarə etməyi və bölmənin necə döyüşə hazır olduğunu nümayiş etdirir. Bu məsələlər çox ciddi məsələlərdir. O bizə elə gəlir ki, təlimdə əsgər hə, gedir və bəli, tə, tək əsgərin hazırlığından sonra manqağın hazırlığı başlayır. Manqağın hazırlığı manqağın döyüş atışı ilə bitir. Manqanın döyüş atışı bitəndə manqallar birləşir, tağımın hazırlığı başlayır, tağım uzlaşması. Ondan sonra tağım döyüş atışına çıxarılır. Tağımlar hazır oldu, keçir bölüyə. Bölüklər döyüş atışından sonra tabora, tabor taktik təlimi artıq bu kifayət qədər ə e, ciddi prosesdir, geniş miqyaslıdır. Artıq tabor taktiqi təlimin əla minimum götürsək, ən azından rabitə bölməsi Hı. var, kəşfiyyat orqanları var, mühəndis bölmələri var, bəziləri ştatda, bəziləri ştatdan kənarda, amma bunlar Hı. var. Kimya bölməsi var, artıq taborun özünün artilleriyası ya. var, taborun qərargahı var. Bütün bunlar arxa təminatı var, təminat bölmələri var bütün bunları idarə etmək lazımdır. Əla mətatcı bölükləri qoydum qırağa ana vahidləri. Bütün bunların bir yerdə vahid bir əldən idarə olunması təbii ki, artıq e, belə deyək, bölməyə qiymət verməyə imkan verir. Ayıra-ayıra elementlər üzrə bu çətin olardı. Amma birgə təlimlər artıq tabor taktiki təlimləri ordu, bir göstəricidir. Ordu təlimdədir. Təlimlər gedir. Təlimlərin nəticələrini gedirəm o müharibədə gördüyüm. Amma İşğaldan azad olunmuş ərazilərdə nə qədər ki mina var, hər halda məndə belə bir təəssürat var ki, nə qədər ki mina var, sanki orada hərbi əməliyyat davam eləyir. Və bu minalı sahələrin acı nəticələrinə görə, düzdür, bizim mina axtaranlarımız orada işləyir, kömək də gəlir. Amma bununla belə biz nə etməliyik, nə edə bilərik və nə olunmalıdır ki, mümkün qədər tez çox böyük bir ərazidir. Dəfələrlə gedəndə də görürsüz. Xəritədə balaca görsənəsə də işğal olunmuş işğaldan azad olmuş əraziyə girirsən, ərazinin nə boyda böyüldüyünü görürsə və hər kvadrat santimetr bəlkə də yoxlanmalıdır. Bilirsinizmi? 2-ci Dünya müharibəsindən sonra əslində ilk minalar daha çox qədimdə rast gəlinir. Bunu Çində də tətbiq ediblər. Ha. Avropa 17-ci-18-ci əsrdə başlayıb. Əramızın e, 3-cü minillik 3-cü əsrində artıq minalara rast gəlirdi. Təbii ki, primitiv bir formalarda. Amma müasir minalar hardasa 2-ci e, Dünya müharibəsindən sonra bu minalar artıq gündəmdədir və e, tək bir Əfqanıstan misalını deyim. Mm -hmm. Əfqanıstanda indiyə qədər 79-cu ildən bəri mina təmizləyicilər təmizləyib qutara bilmirlər. 19 milyon mina və partlamamış sursat aşkarlanıb Əfqanıstanda. 1 mm -hmm. milyon insan bu gün Əfqanıstanda əlildi. Demirəm. olanları demirəm. Sadəcə əlill olanları deyirəm. Saqqalıb amma əlildir. Son 30 ildə tək Mozambikdə eşitmişəm ki, e, minalardan təmiz. Ölkə minalardan təmizlənib. 2015-ci ildə elan elədilər ki, 22 il təmizləmədən sonra Mozambik elan edə bildi ki, ölkə minalardan təmizlənib. Amma 2-ci Dünya müharibəsinin partlamamış sursatlarına, minalarına hələ də Avropada, ha. Rusiyada rast gəlinir. Düz de kütləvi şəkildə deyil, amma o rast gəlinir. Olsa, o rast gəlindiyinə görə də onlar hələ heç biri deyə bilmir ki, bizdə mina yoxdur, yəni təmizdir ölkə. Hı -hı. Laos, Kambodja, Vietnam, Suriya, Liviya, Gürcüstan, Ukrayna, təbii ki, gəldik Azərbaycan. Yəni bundan əziyyət çəkən ölkələr çoxdur və çox ağrılı, acılı və uzun bir prosesdir. Nə etməliyik? Birincisi rəsmi dəvət olmadan kimsə ora getməli deyil. Bəzi vətəndaşlar televizorda baxır, aha, -hə, məsələn, 2 gün əvvəl diplomatik nümayəndələr orada idi. Vaxtda jurnalistlər dəvət olunub hansı tədbirə. Onlar elə düşünür ki, bunlar bu qədər yolu getsə mən də gedə bilərəm, xeyr. O əraziləri, o dəvəti edən tərəf, təkcə Müdafiə Nazirliyi idisə, o təhlükəsizliyi təmin edir, mühafizəni təmin edir. Həmin maşınlar onların ə e, verdiyi marşrutlar üzrə hərəkət edir. Bəzən isə insanlarımız e, belə hesab edirlər ki, istədiyi yerə bunlar gedibsə mən də gedə bilərəm. Hə, sağa sola bir addım və salam. Həyat yoxdur. Hə. Ən böyük təhlükə budur. Problem də ondadır ki, bir insanımızın gedib orada minyə düşməsi və ya hər birimizin bu bizim üçün bir mən 1 milyon dedikdə Əfqanıstanı demək istəmirəm ki, bizdə el olacaq. Amma hər gün itkilərimiz azdolsa artır. Bir insanımızın düşməyi belə bizim üçün çoxdur. Qalib ölkə, qalib vətandaş olmağı bacaraq, intizamlı olmağı bacaraq, axı bu intizamlı olmağımız bizi həyatda qalmağımızı e, belə deyə şərtləndirir. Yaxşı, qaranlıq bir yolla kənd arasından keçdin, getdin, nə isə aransa gördün, nəyi dəyişdi? Amma həyatı itirmək ailə üçün bir ocağa od düşməsinə səbəb olacaq. Bəlkə də bir, bir neçə ailənin baxır bəzən 3 adam, bəzən 4 adam. Minalar təhlükədir. Təmizlənməsi üçün zaten dövlət hələndən gələn eləyir. Çünki ən bizim dövlətin prioritet vasitəsi 1 nömrəli minaların təmizlənməsi. İlk öncə təbii ki biz əskərimizin suyun, yolun, işığın, infrastrukturun qazın verməliyi o əraziyə, oranı təmizləməliyik. Mümkün olduqca əkin sahələrində təmizlənir. 70 min hektar əkilib. Deməli dövlət bu istiqamətdə də işləyir. Amma Nəzər alaq ki, 1020 santimetrdə basdırılmışdı. İndi qar, yağış, od, külək qalın bir təbəqəmə gətirib mina gedib qalıb 50 santimetrdə. Gəlsin bir adam mənə desin, o 50 santimetrdə minanı necə ilə görəcəyik? Hı. Texnika görmür onu. Amma üzərinə çıxdıqca detonasiya verə bilər. Çünki qat yeni yaranıb, sıxlaşmayıb, ona təzyiq eləndə minaya qədər gedib təzyiq çata bilər. O zaman detonasiya verəcək. Bu məsələlərdə çox diqqətli olmalıyıq. Və məsəl bir qaydalar biz düşmənin mina xəritələyə də bağlı danışırıq amma məs onların bizə mina xəritələrini verməməsi də ciddi problemdir. Bilirsinizmi bu mina xəritələri ə, verməməsini ölkə rəhbərliyi də vurğulayıb biz də bunu dəfələrlə demişik. Bizim bu xəritələri tələb edib almaqdan ötrə əlimizdə müəyyən mexanizmlər var. Biz yəni Hı -hı. sıxa bilirik düşmən tərəfi. Hı -hı. Amma biz humanitar məsələlərlə bunu qarışdırmaq istəmirik. Yəni hə. biz onlara bir də düşünmək üçün zaman vermək istəyirik. Ola bilsin, xəritələrin 100% yoxdur, amma olan hissəsini gətirib ortaya çıxarmaları mümkündür. Müharibədən əvvəl basdırdıqları sahələr. Ən azından, bəli, ön xətti deyək hə. ki, 90 90-cı illərdən basdırılanlar var. Hı. Son basdırılanları versinlər. Geri çəkilərkən basdırdıqlarının versinlər. Maşınlar gedir yol kənarında minaları gördüz, siz də görmüsünüz, mən də görmüşəm. Nə deməkdir? Deməli səfəliiblər, körpflərin altına hara gəldi qoyub, heç olmasa bunları versinlər. Heç olmasa onu qoyan insanlar hazırda Ermənistanda yaşayır. Onların müsahibələrini versinlər, onların açıqlamalarını, onların bir xisxəmə çəkilmiş formasını təqdim eləsinlər. Deyək ki, gedərkən tələsik atıb gediblər. Maharatlığın hər kəs bilir. Təbii bunu edə bilərsə deməli bu məsələdə qeyri-səmimidlər. Yox, aydın məsələdir ki, erməniyə yəni, səmimi deməyisinizmi? Sözdə bir şeydir, bəs kapitulyasiya imzalayanda başqa şey yazırdın. Yollar açılsın, nə bilim, silahallar çıxsın, qonşuluq filan, bəsməkan. Hmm. Yəni sözlə əməl uyğun gəlməlidir. Mən deyirəm, bizim əlimizdə rəçatlar var və onu tətbiq edə bilərik. Hələ ki gözləyirik. Ona görə də biz Azərbaycanlıyıq, dilimizi eləyirik. Onlar da ki, ermənilidə. Mən minnətdaram sədərəm. Çox olur, sağ olun, uğurlar. Sağ olun. Ərazidə həqiqətən də mina təhlükəsi var və məs bir-dən-birə təlimlərdə mina keçməyimizin də bir səbəbi var. Bəli, təlimlərimiz gedir. Ordu yenə də hazırlanır. Ordu yenə də əli çağımaqdadır, təhdidədir və hər an istənilən hadisə baş verərsə ordu yenə də öz yumruğunu göstərə bilər. Amma əldə olunan qələbiyyətin acısını çəkməmək üçün məs mina təhlükəsindən mümkün qədər uzaq olmalıyıq. Lazım deyil əraziyə gedib orada nə isə görüm, atamın evi idi, babamın qəbri idi, gördüm, yaxşı. Amma Allah eləməsin, birdən-birə mina düşsün, onda nə olacaq? Sən də qəbrin olursan, babanın qəbrinin yanında. Bu isə bizə heç lazım deyil. Salamat qalın, əsas odur.